Aprelin 14-də 34 mindən çox abituriyent imtihan verəcək. Dövlət İmtihan Mərkəzindən verilən məlumata görə imtihanlarda ötən illərin məzunları 5-ci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə və 11 illik təhsil bazasında kolleclərə qəbul imtihanı verənlər iştirak edəcək. Bundan başqa xarici dil və tədris dili üzrə əlavə imtihan verəcək abituriyentlər də aprelin 14-də biliklərini sınayacaqlar. Abituriyentlər imtihana buraxılış vərəqəsini Dövlət İmtihan Mərkəzinin saytından çap edib götürə bilərlər. Buraxılış vərəqəsi ilə yanaşı onlara yaddaş kitabçası da təqdim olunacaq.